Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görürmələr. İstiqlal gündəlik xəbərlərimizi görüşünlərini qarşı alımız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənim sizə qıtanlar ekranımızda olsun. Fransiya gazeti Şərq Türkistanda qorqunuşluq bastırışının yanılı davamlaşıvatqanlıqını xəbər qıldı. Fransiya Dünya gazeti 24 oktyabr Şərq Türkistanın növbətdəki vəziyyəti haqqında məxsus təfsili xəbər elan qıldı. Mazkur xəbərni Fransiya Dünya gazetinin məxsus Şərq Türkistanğa əvətkən müxbiri Frederik Limitri elan qılğan bolub, Şərq Türkistandakı qorxunçluq vəziyyətinin tədricə yoxulubatqanda göründüğünlüğünü, amma qorxunçluq bastırışının yanılı mövcud ikənlikini, etkah cəməsində namaz oxuş çəkilinib səyahət orniga özgərtilgənlikini aşkarlığan. Muhbir Xitay rejiminin Şərq Türkistan haqqında vəziyyət tinişləndi, həmmə kişi xatircəm, dini erkinlikdən bəhrəman bolğan halda yaşamaqda deyə xalqara cəmiyyətni aldavatqanlığını aşkarlığan bolub, xəbərdə Xitay rejiminin muxbirlər və çətəlliklərə neçə milyon Şərq Türkistan xalqını cəza lağırğa qamaş, hər tərəfləmilik bastırış, məcburi əmgəkə seliş, qırğın qılış əhvalları yoxdək tuyğu birləşə tirişibatqan bolsunmu, biroq İslam dininə münasibətlik barlıq ibadət və şərikətlərinin çəklənganlığını ispatlığan. Xəbərdə bildirilishçə, aldınqı cümə günü muxbir Qashqardakı məşhur Hetgah cəməsiga kirgan bolub, o yüzlərgən Xitayının top-top bolub Hetgah cəməsiga kirivatqanlığını görgan bolsunmu, ibadat qilish üçün cəməyə kelgan birərisini görəlməgan. Muxbirning aşkarlishçə, ötken bir neçə ay içində Hetgah cəməsində namaz oquş, dua tilavat qilish toxtulub, nuqul sayahat orniga özgərtilgan bolub, cümə günü cəmədə namaz oquyduğan heç kimni görməgan muxbir cəməni nəzarət qılıbatqan iki əməldardan cümə günü nima üçün cəmədə namaz oquyduğan kişilər görünməydi deyə sorğan. Sualdan oğaysızlanğan iki əməldar bugün dua tilavat yox deyə cavab bergan. Muxbir davamlı gözləş arqalıq namaz şam məzgildə təxminən 20 neçə yaşanğan ər və bir qancı ayalını görgən bolsunmu, biroq onların hamısı məscidə girişə cürət qıla almağan. Muxbir xəbər deyənə Qashqar şəhərindəki həyatlıq normal davam qılıbatqanda görünsümü, amma nurğun dükandarlarının ilgirikidək qızğın xeyridar çağırmaydığanlıqını, kiçik balılar və yaşanğanlarının qayğılıq göründüğanlıqını, qızlarının həmmisinin çeçi qısqı qılıb kesilgənlikini, onlarqı külümsirəb əhval igiləşini məqsəd qılğan haman, onlar bəzidi işarət arqalıq başqalarqı əhvalını məlum qılış və paranlaşış çəklindiğanlıqını bildirdiğanlıqını aşkarlıqan. Xəbər deyənə Xotan şəhərindəki kontrolluqnamı qattıq ikənlikki, vokzalının 200 metr içində heç qandaq maşinin yürüşüge yol qoyulmaydığanlıqı bildirilgən. Xəbər deyənə Şərq Türkistanda İslamğa münasibətlik barlıq şərikətinin çəklənganlığı, Qashqardakı Hetgah cəməsindən başqa ətrafdakı barlıq məscidlərinin hamısının taqalğanlığı, bir qancı yaşanğanlardan başqa saqal qoyğan ərlərini körgülü bolmaydığanlığı, virus yuquminin aldını eliş tədbirləri əməldən qaldırılğandan kən, gerçi Xitaylar çətəlgə qayıtı səyahətkə çıxıbatqan bolsunmu, biroq Uyğurlarının pasport alalmaydığanlığı, Xitayının Şərq Türkistan xalqını qorqunuşluq bastırış vəziyyətinin yanılı mövcud ikənlığı qeyd qılınğan. Türkistan şəhəri Türk dünyasının 2024-cü illik səyahət paytaxtı qılıb bekitildi. Türk dövlətləri təşkilatının səyahət ministerləri 2024-cü ili Qazaxıstanın Türkistan şəhərini Türk dünyasının səyahət paytaxtı qılıb təsdiqlədi. Submit xəbərləri torunun xəbər qılışca, noyabrda ötküzüldüğən Türk dövlətləri təşkilatı başlıqları yığınıda Türkistan şəhərinin ünvanıqı münasibətlik qarar rəsmi elan qılındıqan bulub, bu qarar Türkistan sahib xalla qılığan xalqaralıq səyahət münbiridin çıxırılğan. Bu axtiki söhbətdə rayonğu növətçi ayroplanı köpəydiş, birləşmə səyahət bərpa qılış, yipək yülü səyahət yolunu ilgiri sürüş və Qazaqistan bilən Özbekistanın həmkarlıqını ilgiri sürüş müzakirə qılınğan. Bunundan başqa söhbət yığındakı planda yana marafonçu yürüyüş birləşməsi təşkilləş və Türkiyədə mədəniyyət almashtırış və səyahətçilikni ilgiri sürüş, səyahət və mehmandarçılıq maarifi üçün Türk dövlətləri təşkilatı universitetlər birləşməsi quruş planı var ikən. Münbər deyənə Türk dövlətləri təşkilatıqı təbə əza dövlətlər içində bazar eciş və səyahətçilikni ilgiri sürüşdə bilim və təcrübə almashtırışının muhimliqi təkidlənən. Türkistan, Hazreti Türkistan yoki Yasi deb atalgan Ahmet Yasaviyning diyori bo'lib, tarixda hozirgi O'zbekiston, Qozog'iston, Turkmaniston, Tojikiston, Rossiya, Mongoliya va Sharq Turkistonning bir qism rayonlarini o'z ichiga olgan keng ketgan zaminning umumiy ismi bo'lgan. Hozir Qozog'istonning janubidagi Sayxun daryosiga yaqin bir shahar. U 2021 yili 31 mart o'tkazilgan Turk kengashi boshliqlar yig'indan keyin Turk dunyosining ma'naviy poytaxti deb e'lon qilingan edi.
Bildirilishçe Türkistan tarixda Şərq bilan Gərbni tutaşdırıdigan qadimki Yipak yolu Saudi yolining markazi bo'lib, Türkistanning Yipak yolu bilan bo'lgan munosabati sayohatchilarni jalb qiladi ekan. Türkistanning Yipak yolu bilan bo'lgan munosabati sayohatchilarni jalb qiladi ekan. Türk davlatlari tashkilotining buni tashabbus qilishi qadimki savdogarlarning izini asliga keltirish va Türk davlatlari o'rtasidagi tarixiy savdo aloqasi ustida izlanish va uni asliga keltirish ekan. Xitoyning amaliy kontrol chizig'i atrofida harbiy qurilishni davomlashtirayotganligi haqida dokulat e'lon qilindi. Amerika Müdafiye Ministerliği Xitay-Hindistan münasibeti haqida dokulat e'lon qilib, Xitayning Hindiston bilan tirkishayotgan amaliy kontrol chizig'i bo'yida davomli urush tayyorligi qilayotganligini oshkor qildi. Beshburchaklik bino 23 oktyabr e'lon qilingan Xitay armiyasi va bexatarlik taraqqiyotlari nomli yillik dokulatda Xitayning Hindiston-Tibet chegarasidagi amaliy kontrol chizig'ini bo'ylab davomli harbiy o'rinlashtirish faoliyatlarini davomlashtirayotganligi oshkor qilingan. Mazkur yangi dokulat Xitayning talashtirishdagi amaliy kontrol chizig'i atrofidagi ul aslahalarini davomli kuchaytirganligini isbotlagan bo'lib, Xitoy qurilish qilayotgan harbiy aslahalar yer osti saqlash omborlari va aslahalari yangi yo'l, tik uchar aeroplan, ko'prik va aerodrom qatorliklarini o'z ichiga oladi ekan. Undan boshqa Xitoy yana Butan talashtirish rayonidagi yangi kanatlarda mo harakat boshlagan. Mazkur dokulat yana Xitoy armiyasining 2020 yili 6 ayda Galvan vodiysida Hindiston armiyasi bilan chegarada to'qunishgandan keyin izchil turdi mavjudligini saqlash uchun Lak bo'yida ul aslaha qurilishini davomlashtirganligi o'tirg'i qo'yilgan. Ma'lum bo'lishicha 2020 yili Galvan vodiysi to'qunishi Sharq Turkiston Hindiston chegarasida Himalaya tig'idan o'tadigan ul aslaha baygisini qo'zg'agan bo'lib, Galvan to'qunishidan buyon Xitoy 3488 kilometrlik amaliy kontrol liniyasining Sharq Turkiston bilan Tibet tarafidagi qurilishini tezlatgan va amaliy kontrol liniyasi atrofidagi ul aslahalarga mablag' selishni izchil davomlashtirgan. Xitoy yadro energiyalik suvosti paroxodini dengizga tushirdi. Amerika Xitoyning tunji turkumdagi o'zgartib yasalgan charlig'uchi boshqarilgan bomba hisoblangan yadro energiyalik suvosti paroxodini dengizga tushirganligini jazmlashtirdi. Amerika ovozining bugungi xabarida bildirilishicha, Amerika Davlat Mudofaa Ministerligi parlamentga sunilgan eng yangi Xitoyning harbiy va bexatarlik taraqqiyot dokumentida Xitoyning tunji turkumdagi yadro energiyasi orqali boshqarilgan bomba hujumi qiladigan suvosti paroxodini ishlatishga boshlaganligini dalillagan. Xitoy bu texnika orqali Amerika va Rossiyaga o'xshash hujum kuchiga erishgan bo'lib, buning bilan Xitoy suvosti paroxodi orqali quruqlik va dengizdagi nishonlarga hujum qilish iqtidoriga ega bo'lgan. Reuters agentligining xabar qilishicha 20 oktyabr 5 burchakli bino tomonidan Amerika parlamentiga sunilgan Xitoyning harbiy kuchi haqidagi eng yangi nusxadagi dokumentda o'tgan 18 oy ichida paroxod savatida yangilangan va remont qilingan suvosti paroxodining B093 tipliq boshqarilgan bomba yadro hujumi qila oladigan suvosti paroxodi ekanligi tunji qitim dalillangan. Reuters agentligi bultur e'lon qilgan sun'iy hamrov suratlarda yangi yoki yaxshilangan suvosti paroxodi Xitoyning sharq shimolidagi Xuludao paroxod zavodining quruq punktiga to'xtib qo'yilgan bo'lib, bu paroxodning charlig'uchi boshqarilgan bomba qo'yib beraladiganligi ko'rsatilgan edi. Beshburchakli binoning Xitoyning harbiy kuchi haqidagi dokumentida deyilishicha, Xitoy dengiz armiyasi qisqa vaqt ichida quruqlikka hujum qilish charlig'uchi boshqarilgan bomba ishlatib, suvosti paroxodi va dengiz yuzidagi nishonlarga yiroq masofalik bomba bilan zarb berish iqtidoriga ega bo'lgan bo'lib, buning bilan Xitoy harbiy kuchining qarg'a elish iqtidori ko'rinarli o'stirilgan. Mutaxassislar Xitoyning bu xil texnikaga ega bo'lishining xatarlik ahvol ekanligini, Xitoyning bunodan keyin qo'shinlari va boshqa davlatlarga qilayotgan zo'ravonlik va yo'lsizlik qilmishining texnomi kuchayadiganligidan andisha qilayotganligini bildirishgan. Turkiyada Sharq Turkiston davosi pidakarlaridan yana biri vafot bo'ldi. Turkiyada uzun yillardan buyon Sharq Turkiston davosiga untinsiz to'kib qo'shib kelayotgan IHH insoniy yordam maqbining sobiq bosh kotibi, idora hay'atining a'zosi va Liviya Saudi kengashi hay'atining a'zosi, markaziy Londondagi Sinan Varan maqbining Turkiya raisi Murat Yasha kasal sababidan olamdan o'tdi. Hayotini dunyoning har qaysi joylaridagi mazlumlarning xizmatiga atagan Turkiyaning Inagul viloyatida tug'ilgan Murat Yasha yillardan buyon Sharq Turkiston davosi uchun nurg'un xizmatlarni qilgan bo'lib,
Türkiye ve Çet ellerde köplügen Uygurlarının Xitayga kaytırılışını tosup kalgandan başka, Şarkı Türkistan davasının küçüyüşü üçün köplügen yaşlarını her xil sahalarda terbiyeligen. Bu münasibet bilen Xalqara Şarkı Türkistan Teşkilatlar Birliği taziyanamı ilan kılıp, Murat Yaşa'nın vapat haberinin çoğunkur kaygığı çömgeligini, onun işgal aslıdaki Şarkı Türkistan mücadelesi de her daim Şarkı Türkistan halkının yenide bolgallıkını bildirdi. Ve onunla Allah'tan rahmet dileş bilen birge ailesi ve yıkılırgı taziye bildirdi. Murat Yaşa'nın cinazı namazı 25. Oktyabr çüştüyünken İstanbul'daki en çok camilerden biri bulgan Büyük Çamlıca Camisi de çüşürülgen bulup, camiye yakın Çakaltıgı kabristallıkı depni kılındı. Onun cinazı namazı ve depni murasımıga Türkiye işçisirtiden nurgulluğan kişiler ve cemiyet rehberleri katnaşkan bulup, Xalqara Şarkı Türkistan Teşkilatlar Birliği Reisi Hidayetullah Oğuzhan başçılıkıdaki bir heyet ve Şarkı Türkistan Akbarat ve Medya Cemiyeti Başkatıbımı katnaştı. Cinazı namazıdan keyin İHH İnsani Yardım Muhbir Reisi Bülent Yıldırım ve başka teşkilat cemiyet rehberleri Murat Yaşa'nın İslam ümmeti üçün mezlumlar üçün kılgan hizmetlerini esleb kıskı söz kıldı ve onun oranını tolduruşunun intayın kıyıllıkını bildirip onun hizmetlerini devamlaştırdığanlıkını bildirişti. İstiklal ailesi bulu süptümüz bilen merhum Murat Yaşa'ya Allah'tan rahmet dileyimiz ve kaygı hasret çekiyatkan ailesinden samimi hal sorayımız. Doktor Hacı Kutluk Kadiri Kazakistan'da mükafatlandı. Kazakistan Cumhuriyeti kurulganlığının 31 yıllığını hatırlaş münasibeti bilen Kazakistan Yazgıcılar Cemiyeti tarafından Almutada ötküzülgen Kazak şairi Tang Jarıq tuğulganlığının 120 yıllığını hatırlaş faaliyeti de Japonya Kagoshima Xalqara Üniversitesi'nin sabık okutkuçisi hazır Türkiye Ankara İctimai Fenler Üniversitesi Çet El Tili Fakültesi Japon Tili Edebiyatı bölümünün okutkuçisi Doktor Hacı Kutluk Kadiri Kazak tarihi tetkikatıga koşkan tökpüsü üçün Tang Jarıq Edebiyat Mükafatı medali ve Kazakistan Cumhuriyeti'nin Pahri Grajdanlık Medalı'na erişti. Faaliyette Kazakistan Yazgıcılar Cemiyeti tarafından Doktor Hacı Kutluk Kadiri'ye Kazak halkının milli kiyimlerinden ton ve tumak kiygüzüldü. Doktor Hacı Kutluk Kadiri tarafından tayyarlanıp 2023 yılı 5. ayda Türkiye'de Türk dilde neşir kılınan Kazak Türklerinin Şarkı Türkistan'dan Türkiye'ye köçüşü namlı kitap Kazakistan Yazgıcılar Cemiyeti ve Kazakistan Alımlar Tetkikat İnstitutu tarafından alahide mükafat namzatlığı körüstülgen. Tanjarık Edebiyat Mükafat Medali ve Kazakistan Cumhuriyeti'nin Pahri Grajdanlık Medali Kazakistan tarihinde tunca kıtım Uyghurlarga berilişi hesaplandıken. Suriyadaki Amerika harbiy bazası hujumga uchradi. Suriyanın Hasaka vilayetinde Amerika harbiy bazasına quruqlıqdan quruqlıqqa etildigan qurollar bilan ayrim 4 hujum qilindi. Yerlik manbalardan elingan ma'lumotlarga asoslanganda Amerika armiyasining Hasakadagi Xarab Jabir aerodromidagi harbiy bazasına quruqlıqdan quruqlıqqa etildigan qurollar bilan ayrim 4 qitim hujum qilingan. Hujumda harbiy bazasining atrofiga raketalar tushgan, ammo o'lim yetim hodisasi ko'rilmagan. Suriyaning janubida yaqinqi 3 kun ichida Amerika armiyasining Tanaf rayonida bazısı bilen Irak çigrası etrafıdaki Malikiye nahisik caylaşkan Robarya bazısıga Haseke hem de Şeddadi rayondaki herbi bazısıga namelum korallık uçku ve kuruklukten kuruklukı etildiğen korallar bilen hücum kılıngan. Fırat deryasının şarkı caylaşkan Deir Zor zimilleri Amerika'nın kollaşıdaki bölgüncü terörlük teşkilatı YPG PKK'nın işgalı da. Vilayet merkezi ve başka yezi kışlaklar Beşar Esed hakimiyeti şunlıklı İran'ın kollaşıdaki gruplarının kontrolü qada turmoqda. Hurmatli ko'rmalarimiz, shuna qilib bugungi xabarlarimiz mush yerda oxirlashdi. Ayti programimiz ko'rishguncha aman bo'g'aysizlar. Assalomu alaykum va rahmatulloh.